Başda şehid ataları, İlhan Əmi olmaqla şehid anaları, Pərvan Əmi olmaqla hamımıza bir daha bir Azərbaycan övladı kimi təşəkkür edirəm. Sizlərin sayəsində bizlər məğrur ayaqüstə, sizin yetişdirdiyiniz balaların, şehidlərin sayəsində bizlər ayaqüstəyik. Bir daha Allahdan şəhidimizə rəhmət edirəm. Zaten onlar Quran-ı Kerimdə Allah Teala buyurduğu kimi onları öyle dinleyin, onlar benim yanımda ruhcilənirlər. Zaten onlar rəhmətdədirlər. Hətta Allah'ın izniyle onlar öz yaxınlarına hədislərdə var ki 70 şəxsə şəfayət edəcəklər, 70 şəxsə rəhmət edəcəklər Allah'ın izniyle. Bir daha məqamları uca olsun. İnşallah Kərbala şəhidləri ilə məşhur eləsin Allah da ahirətdə. Bizim milli Kərbalamız olan milli şəhidlərimiz şəhidlərimizə bir daha Allahdan rəhmət edirəm. Allah sizlərə razı olsun, Allah sizlərdən, Allah sizlərə var eləsin. Çox sağ olun.